O değil, uzaktan Ermənistan'dan gelen. Buradan Ermənistan tarafı görünür. Deməli, orada altından biz gedib gəlirik, üstündən ermənilər gedib gəlirdi. Üstündə də bizim gömrük... Hazır ki, sərhət keçid məntəqəsi. Bəli, üstündə də bizim gömrük postumuz və polis postumuz var idi. O Xaçaturyanı da orada tutmuşdular. Hansı ki, mən o məntəqə bağlananda dedim ki, bu Şuşanın alınması qədər çox ciddi, əhəmiyyətli bir hadisədir. Çünki dövlət sərhədini bağlamaq suverenliyin birinci şərtidir. Və sonra Xankəndindəki uğurlar da göstərdi ki, elə o post məntəqənin bağlanmasının nəticəsidir Xankəndindəki uğurlarımız. Çünki öz həyat evin qapısını, darvazasını bağlayıb, tam nəzarət edə bilmirsənsə, orada heç bir problem həll edə bilməzsən. Yəni, Laçın buna görə tali yüklü bir coğrafiyadır və bizim hökumət də bunu anladı, çox ciddi dəyərləndirdi və bu quruculuq işləri də ona görədir. Həm də bu, biraz da düşmənə gözdağı kimi salınır bu şəhər, xüsusən gecələr görürsünüz burada necə işıqlıdır. O kəndlərdən baxırlar və görürlər ki, onların əlində olan Laçın nə idi? 30 ildə düzəldə 30 ildən sonra bir ilin içində olan Laçın nə idi?